7 yaşımda atam məni ilk dəfə tirə apardı və mən hədəfə atəş açmağı öyrəndim. 11 yaşında o məni özü ilə dağa apardı və mən əlçatmaz zirvələrə qalxmağı öyrəndim. 13 yaşımda atam məni güləşə yönləndirdi və mən sona qədər mübarizə aparmağı öyrəndim. 18 yaşımda o məni sürücülük məktəbinə yazdırdı və mən məsuliyyətlə avtomobil sürməyi öyrəndim. Atam Azərbaycan Silahlı Qüvvələrinin polkovnikidir. O çoxdan təqaüdə çıxıb, lakin dediyi sözlər hələ də yaddaşımdadır. Kim olduğuna, nə ilə məşğul olduğuna baxmayaraq, sən vətəninə faydalı ola bilərsən. Həm vətənlərini xilas edən o qəhrəman sən ola bilərsən.